safkası olur. Nə dedi? Çünki sən postun gedib getmədiyini yoxladın. O da dedi ki, hə, səhifəyə post gəlib. Fərqi nədir? A gəlib, B gəlib demədin ki. Ha ben. Düzdürmü? Sən dedin sadəcə post gəlsin. Koda get, koda get. Koda. Kodda sən nə dedin? Sadəcə səhifəyə postun gəlib gəlmədiyini yoxladın. Düzdürmü? O da dedi yoxladı. Həqiqətən bir dənə post gəlib, adına da A deyirlər. Başa düşdün mü? Və getdi o da o postu göndərdi. O bir dənə belə bir anekdot var. Deyir, bir dənə proqramçı mağazaya gedir. Deyir, mama nəsə lazımdır? Deyir, mama deyir ki, get çörəyi al. Bir dənə çörəyi al. Əgər yumurta olsa 5 dənə al. Normalda normal insan burada nə başa düşür? Bir dənə çörəyi alacağım. Yumurta varsa da 5 dənə də yumurta alacağım. Düzdür? Ama proqramçı neynədi? Dedi, gedir mağazaya 5 dənə çörəklə evə qayıdır. Maması deyir ki, bu 5 Nasıl? tane çörek niye alıpsan? Deyir ki, sen dedin axı, yumurta varsa 5 tane al. Ged eve çöreği al, yumurta varsa 5 tane al. Ba, bu da 10 kimidir. Sen de dedin ki, post varsa qeydiyyatdan keçir. Daha demedin, ona demedin ki, post foto, post full name, post email, post password varsa, düzdü mü? Sen sadece dedin Nasıl? post varsa, anladın? Nasıl? Ben Ba, bu da 10 başlamıştım. kimidir. Yani o hemen o mağazaya gidip 5 çörekle qaydan qaqaşın teması kimidir. Demek sen ne inemelisin? Tələsmə. Post varsa girirsən ikinci bir dənə nəyi? İkinci bir İfi. dənə ifi yazırsan. Bəli. Əslində birbaşa ikinci ifi də yaza bilərsən ya da yazmaya bilərsən. Nə edərsən? Gələrsən deyərsən. Hər hansı bir dəyişənin var olub olmadığı və yaxud da qiymətin olub olmadığını yoxlamaq üçün isset deyilən bir funksiya var PHP-də. Yəqin ki demişdik Ben. də. O Ben. düzdürmü? Ben. Ne yazsan isset Ya da oraya yaz. İsset. Munfal Yo, posta sil orada. Posta ne gerek? Posta sil. İsset. İse Aha. Post foto. foto. Yo, post foto. Nasıl foto diyen ne olsa iyi. Onsu Foto, beraber foto işledim yo, şimdi. yoktu da. Yo, yoktu. He, Çünkü şimdi yukarıda sonra da vardı beraber yazar işledim. yazarı. Ha. Başa düştün mü? Ben. Sonra Aha. bu Yine aynı işaret. şey. And. İki tane and. And. Set And ne? full name. Full Aslında Laravel kimi sistemlerde böyle bir şey var ya. URL encoding. URL Aha encoding var da yəqin ki. Çünkü Node'da var. ben. Laravel kimi sistemlerde URL encoding özü arxada bu sistem bunları bir-bir eləyir. Başa düşdün mü? Hemen o Aha datalar var mı yok mu bunları özü kontrol edir yani. Başa düştün mü? ben. Şimdi biz özümüz o Laravel'in router sistemi var. Geleceğinde onu özümüz de kuracağız. Hala biz Eyvallah. OYP çatmamışız. Hala bir tane öğrendiklerimizi tətbiq eləyək. Bugüne kadar öğrendiğimizi. Sonra yavaş bir klas ne deyir? Next next gedəcək. Demek ne dedim? İsset foto. İsset bu varsa. Bu arada düzdü mü? Koyduqda düzdü. Tamam. Bu arada foto hiç gerek yoktu bilmek istiyorsan. Çünkü neye göre foto gönderebilirler, göndermeyebilirler de qeydiyyatda. Sana konkret ne lazımdırsa onları yazmalısın. Anladın mı? Foto ne gerek var? Çünkü fotoya hiç lazım değil de. Düzdü mü? Tamam da onda lazım değilse sil de. Yani, foto hiç olmasa da olar demek işte. Düzdü mü mü? Ben. Sen koy ev yani fotoğrafını koyabilirsen yani ama foto Bu ben de sefer bildim neye göre Düzgün bitirsiz. email'di, full name'di. Bir de ki password'un olması kifayetti değil mi? Aydın mı? Ben. Tamam. Run ile bir tane gedindi bayağı ki aynen postat sisteme. Bəli, 4-4. 404. Artık Çünkü sen biz orada bəli, yokladık. iminli o elementleri post attın. Ha, indi birazdan boot security. Adam oraya indi full name koysa keçə bilər bunu. Başa düştün mü? Yani o Kesin de. Name adlarını koysa yani keçə bilər. Ama birazdan onu eləyəcək. Heç onu birbaşa bizim öz formumuzdan gelmese vabşi qeydiyyatdan keçə bilməsin. Başa düşdün mü? Hal-hazırda full name, email, password yazaraq qeydiyyatdan keçə bilər hal-hazırda. Aydın mı? Ben. Düzdür? Yazarsan, doldurarsan keçərsən de qeydiyyatdan. Düzdür mü? Yani belə deyim de bura gəlirəm. Az. Full name, password Az. yazıram. Bura Yaz, tak tak yaz, tak göster. yazıram. Yaz, göster. Yaz, göster. Kopyala yapıştır da niye? Full name. Aha. Full bir de password. Tamam.
Göy koyarsan oraya. Ali, Arif, İlham. Misal. Ali. Açıyoruz. Burası. Ha, indi qeydiyyatdan keçə bilir, düzdür mü? Register, bəli, bu register. Yox, bunu da keçməlidir. Amma güvən... indi bunu biz birazdan belə eləyəcəyik ki, birazdan yox, yəqin ki, növbəti dərsimiz eləyəcəyik onu. Ki, artıq bu security bloklarını da qoyacaq da. Okey? Bəli. Tamam. Burada, burada security yoxdur alazı. Bu belə olmalı deyil əslində, düzdür? Əslində belə olmalı idi, elə oldu da. Yəni, məsələ nədir? Security-ni birazdan qoyacaq da, bildin mi? Əvvəl vəbşey postsuz da, necə gəldi girirdilər. Sonra qoyduq ki, post olan. İndi qoyduq ki, sırf bunları post eləyəndə. Aydındır mı? Tamam. Bəli, bəli. İndi keçək digər tərəfə. Post elədik, dataları aldıq. Foto, full name, email, password, hər şey yerində. Düzdür mü? Bəli. İndi neynəməyimiz lazımdır? Bunu, yazdığımız bu elementləri bazıya qoşulub, bazıya atmağımız lazımdır. Doğrudur. Bəli. Tamam mı? Bunun için ne inirik? Giririk modelə. Baza ilə əlaqələrimiz olur modelin içərisində. Giririk modelə. Buyur, gir modelə. Girdim. Aha. Modelin içərisində bir dənə db.php ya nəsə yaratdı. Yəni baza ilə bağlı. Yaz, yaratdım. Okey. İndi burada ne inirik? Gəlirik burada bir dənə MySQL-ə connection olmalıyıq da. Ümumiyyətlə MySQL-ə də connection olmaq üçün nəyə ehtiyacımız var? Host PDO PDO yox. MySQL AI-dir hal-hazırda. MySQL li. Yəni. PDO işləməyiz. PDO növbət mərhələ. Yəni MySQL li ilə keçək security açıqlarını falan görək ki, bilək bizim PDO-ya ehtiyacımız var. Aydın oldu mu? Mən birinci sən də zəifi göstərirəm ki, sənə PDO-nu göstərirəm, hə gələ PDO-ndan elə. Amma PDO ilə sabah gedərsən intervyuya, PDO ilə MySQL AI-nin fərqi nədir soruşarlar. Yəni nə zaman o, nə zaman bu? Və yaxud da security açıqları hansılardır deyə bir fikir yaransın. Aydındır mı? PDO gedir, hər şeyi hazır verir də sənə. Hə, biz özümüz necə PDO yaza bilərik? Ora qədər gedəcək. Bizim, ha, bu arada bitməyib, ha, hələ qeydiyyat tərəfimiz bitməyib. Hələ bir dənə bilmirəm, ha. Deməli, bizim burada element işimiz var, yəni görüləsi işimiz var. Nədir? Bizim hər hansı bir databazaya qoşulmaq üçün host adına database username, yəni bir dənə host, dollar host, dollar host, local host olacaq da bu adətən, yəni başqa yerdə dəyişərsə ondan işimiz yoxdur da, local, indi onu deyəcəm hardan götürürsən, tələs, local host nöqtə verir. Bunlar əslində hamısı PHP MyAdmin-də var da, username olur, username. User yaz, yesin, neyini sən username, user yaz kifayətdir də, neyə ehtiyac. Sonra nə olur? Parol olur, düzdür mü? Password, düzdür, yaz ora pass. Ha, bu arada Laravel kimi, CodeIgniter kimi frameworklərdə bunlar global environmentlardan gəlir. Aydın, env qovluğu olur, fayda olur, onun içindən gəlir. Global environmentlar, yəni global dəyişənlər deyilir. Ümumiyyətlə, nöqtə, nöqtə ilə başlayan environment faylları deyil. Nöqtə ilə başlayan çox fayl ola bilər. Gitignore fayl ola bilər. Nə bilim, orada çox fayl ola bilər. Env yazılır. Bax, onlar da environmentlar. Tamam, sonra nədir? Onlar gizli fayllar. Adətən gizli fayllar olur da o nöqtə ilə başlayırlar. Ümumiyyətlə, nöqtədir. Alt tapdı. Bunların özünə məxsus mənası. Public, private, kəsindən. İndi o ekdə onları deyəcəm sənə. Sonra nə edirik? Bir də database adına. Bir də baz adına da, yəni DB adına ehtiyacımız var. DB. Database. Onlar DB. Niyə ayırdın ki onlardan? Yuxarıdakılardan niyə ayırdın ki onlardan? Hə, bərabər. Hə, indi bir-bir doldur. PHP MyAdmin-ə gir. Bax, hər şey ana səhifədə var. PHP MyAdmin. Bax, adın nədir? Root. Bir root. Password yoxdur deyə passwordu boş saxla. İstəsən password qoya bilərsən, amma olmayanı da boş saxlayırlar. Başa düşdü mü? DB, daxil ol PHP MyAdmin-ə, orada hər şey göstərir. Daxil ol PHP MyAdmin-ə. Ana səhifəyə get. Ana səhifə hardadır? Bir daha buradan, bura bir dənə klik elə. Okey. Bax, local host görürsən. Hostun oldu local host. Aydındır mı? Bazavın adı nədir? WeChat qoymuşdur da, düzdür mü? Root ehtiyacı. Hə, bazavın adı WeChat, bəli. Apar doldurdu ora. Bazavın adın. Baza DB-dəki WeChat. Necə varsa elə yaz. WeChat və local hostu da yazıbsan da. Yəni, orada bir növ databaza məlumatların sənin olur. Hə,
Hani yazdım. Bir de base URL yarat en yukarıda. Ona da koy ile base URL'in adı sonu koy. Base URL. Bəli, base URL nədir base URL? Base URL məndə WeChat'dır. WeChat'dır. Kopyala yapıştırırlar. Lazım olar nə vaxtsa ola bilsin. Tamam mı? Başa düşdün. Bu base URL nədir? Sənin global URL'ində. Tamam? Aha, bəli. Okay. Bəli. Sonra nə edirik? İndi baza ilə əlaqə qurmağımız lazımdır. MySQL vasitəsilə baza ilə əlaqə qurmaq üçün MySQL'in biz indi MySQL AI'dən istifadə edəcəyik. Ona görə nə yazırıq? Deməli belə bir şey yazaq. Dollar MySQL yaz elə. İstədiyin bir ad verə bilərsən ha bu arada. Mən dollar MySQL verdim. Yazsam MySQL eConnect MySQL SQL E alt xat connect connect aha connect connect olaraq da host name alır birinci host birinci host gəlib host name host aha vergül niyə onu dəyişəndə saxladıq bilirsən yüzün niyə sabahları hər hansı bir sayta çevir köçürmə eləyəndə birbaşa gəlib burdan dəyişə hər yerdə dəyişsin deyə aha bəli sonra yazan kimi onsuz orada deyir username username qoy. Ha, bu arada bir şey deyim, o bilirsən nə bilir ki, ora falan şey qoym, bunu qoymaq lazımdır. Bilirsən, onu da göstərəcəm sənə. Əslində, klasa yazdığında, baba, bura bax. Baba, görürsən bunları? Baba, bunlardandır. Baba, bu at params yazdır, at params. At params? Ha, baba, yuxarıda, bak, komentin içinə bax. Baba, bunu eləyəm, bu komentlərdir. Həyi. Ha, təbii ki. Bu PHP doklar dot gedir deyəsən. Dok gedir. PHP dok. Bəli, onlar doklardır. PHP dok yox. Onlar ümumiyyətlə dokdur. Python'da da var, Node'da da var. Yəni bir növ elə bir funksiyan haqqında browserə ipucları göndərirsən. Başa düşdün? İndi göstərirəm. Vacibli şeylər. Vacibli deyəndə klas yazıbsan təsəvvür elə sabahları adam bilmir nə göndərmək lazımdır. Belə olmasa da yaxşı olmaz səncə. Password. Pasını düz yazdın ha. Bir də nə? Database. Okay. Database. Tamam. Kifayətdir. Bir də nə edirik adətən? Qoşulma olmayanda mənə bir dənə xəta çıxar. Bir var çökə dağıla, bazada bazaya qoşulma olanda bir var çökə dağıla. Bir də var ki, qoşulma olmayanda nöqtə vergüldən içəriyə keçirsən yazırsan or dai. Nöqtə vergül. Altıcə. Nöqtə vergül sir or. Aha. Boşluq. Or. Yəni və ya. Yəni ya connect elə dedim. Ya da ki denən d i e, yəni dai. Bu elə bir öl funksiyanı açsa bu funksiyanın içərisində mesaj ver də. Məsələn, bazaya bağlanmada problem yaşandı kimi bir mesaj ver. Bağlantıda baza bağlantısında problem yaşandı. Yəni bu MySQL AI-nin deyil ya, bu PHP-nin dedim. Ya bu MySQL-i ya buna bərabər elə. Bunda problem yaşanıbsa proqramı dayandır və bu mesajı mənə ver. Başa düşdün mü? Adındır. İndi bir dənə indi işə sal proqram. Yox, işə salmırıq, tələsmə. Birinci registerin içərisinə required once eləyirik. Ya da include. Niyə required once, required yox? Niyə? Səbəbini bilirsən bunların arasında. Required once ilə required arasındakı fərq budur ki, required once əgər təkrar eyni registeri çağırsan və yaxud da registerin içərisində təkrar olaraq o eyni bazanı yükləməyə çalışsan, bu zaten köhnədən yüklədiyi üçün təkrar, belə deyək də, bir növ eyni informasiyanı təkrar yükləməyəcək. Yəni, eyni PHP faylı, yəni eyni kitabxananı təkrar yükləməyəcək. Once bu deməkdir. Yəni, bir dəfə bunu yüklə, sonra varsa yuxarıdan işlə. Aydındır mı? Aha. Amma yox, sən birbaşa required eləsən, elə hardan gəldi, nə tər gəldi, yükləyəcək, üstünə yükləyəcək. Başa düşdün? Mən hardan biləcəm ki, məsələn, burada required once istifadə edim və required onu özün seçirsən ki, required once ilə required arasındakı fərqi bilirsən. Fərqi bildikdən sonra sənə əgər hər an, bir dən bunu include elə bura, required elə, required once yaz. İndi tamam, bazanı yüklədən, modeldən, modelin içərisindən nə? PHP düzdürmü? İndi bunu bir də aşağıda tutaq ki, fərz eləyək, bu eyni databa, eyni məlumatı aşağıda bir də yükləməyin lazımdır. Fərz eləyək, elə bir şərait yaranıb. Düzdürmü? Əgər burada yaranan datanın eynisini aşağıda dişlədəcəksənsə, required eləyirsən. Yox, əgər burada yaranan datanın
elə belə deyək də, fərqli bir form, yox, fərqli formatını aşağıda istifadə edəcəksənsə bu required-dandır. Amma yox, elə eynisi, birə-bir eynisidir. Yəni içərisindən heç nə dəyişiklik olmadan istifadə olunacaqsa bu required once-dır. Aha, belə başa düşdüm. Anlayıb, elə bir orada MySQL var, ha, MySQL. Aha. Dərdə MySQL yaranmışdır. Aha. Həmin o MySQL əgər ortada gedən prosedura görə dəyişiklik göstərib bir də yüklənəcəksə, neynisən? Required eləyirsən. Yox, əgər o MySQL, yəni burada gedən prosedurların bunun içərisindəki prosedurlara təsiri yoxdursa, onda required once-dan istifadə edirsən. Yəni arada əsas fərq budur. Yəni bir sözlə, əgər sənə bunun bir dəfə yüklənməsi lazımdırsa, bunu required once, yox, hər dəfə üst-üstə gələndə yüklənməsi lazımdırsa, onu required-dan edirsən. Aha, bəli, başa düşdüm. Yəni bir növ seçimi sən edirsən. Okey. Modelin içərisindən db.php-ni yüklədin, düzdürmü? İndi nə etməyin lazımdır? İndi artıq gəlməlisən burdan qeydiyyatı tamamlamalısan da, düzdürmü? İndi bir dənə yüklə görə elə bazaya qoşuldun mu? Sən register bir də çağır görə bazaya qoşuldun mu? Aha, nə deyil? MySQL connection, WeChat, WeChat. Bir anlı database, WeChat. Bəli, qəşəngdir ola əslində, yəni o səhvi görür. WeChat, indi işləyəcək. Okay. Yəni, bu özüm elədim ki, səhvi görür. Tamam, əla, süper. Nə deyir? Qoşuldun, success, register, success. Register, success də normaldır. İndi belə çıxmış, yəqin ki, bilirsən də. Tamam, indi davam eləyək. İndi nə etməyimiz lazımdır? Bunları aldığım bu məlumatlar ki var, bunları bir-bir bazaya yazmalıyam. Bazaya yazmaqdan əvvəl sorğu yazmalıyam. Bəli, nə sorğusu yazacaqsan? Burada insert sorğusu. İnsert sorğusunu belə yazmırıq. Gedirik insert deyilən bir funksiya düzəldirik. Ən yaxşısı odur məncə. Burada funksiya açın, bir deyək. Funksiya niyə ki? Elə db və php nə üçündür? Aha, db. Bəli. Bu arada, mən bir dənə bir şeyi unutdum sənə deməyə. Bunları var ha. Bunları heç db php-yə yükləməyə. Bunları burada config.php yarat. Bunları onun üçün al. Modelin içində yoxsa ayrıca? Yox, modelin içində. Ha, modelin içində bir dənə config.php yarat. Niyə? Databaz adın zadın at orada. Yəni, bir fərqi var o. Fərqi odur ki, sabahları belə deyək, yox. Bir də ola bilsin ki, mən sabah base URL zada ehtiyacım var. Elə birbaşa config URL, config required once, config.php. Bir də include once var bu arada. Elə required ilə include arasında da belə böyük fərq yoxdur prinsipcə. Include once deyə bilərsən. Once-ların mənası bildiyində nədir? Əgər içərdəki dəyişikliyə ehtiyac olacaqsa, dəyişiklik olacaqsa içərdə nəyinsə, belə deyək də, bu dəyişiklik olanı istifadə edirsən. Yəni, təkrar olaraq required edirsən. Okey. Deməli, neynədik? Biz required once vasitəsilə informasiyalarımızı yüklədik. Hə, bu arada, deməli, bunu include elədik, sayfalarımızı yüklədik. Nə qaldı? UI məlumatların yükləyəndə adətən include-dan, digər kitabxanaları yükləyəndə adətən required-dan istifadə edirik. Üzr istəyirəm, tərsinə. Required vasitəsilə UI-ları yükləyəndə istifadə edirik. Yəni, UI-lar olur. Məsəl üçün, çatı buraya yüklə, filan şeyi buraya yüklə. Bunda required-dan istifadə edirik. Kitabxananı yükləyəndə isə include-dan istifadə edirik. Aydındır mı? Əslində, biz burada include-dan istifadə eləməliydik. Sadəcə, hər ikisini görməyimiz xatirində həm required-ı, o birisi tərəfdə də include-ı göstərdik. Başa düşdün? Yəni, kitabxana yükləyirsənsə sən, orada include. Aydındır mı? Başa düşdün? Amma yox, bu kitabxanadır. Görürsən, config.php kitabxanadır. Düzdürmü? Aydındır. Eyni şey şeyin içində yüklənəndədir. Yəni, database db.php də kitabxanadır. Aydındır. Bunlar include olmalıdır. Amma, məsəl üçün, deyəcək indi, tutaq ki, header-ı bura yüklə. Bura footer-ı yüklə. İndi birazdan elə bir modellər də yığacaq da. Başa düşdüyün. Bunlar include yox, require olmalıdır. Başa düşdüyün, require. Okey? Tamam. Bu günləri sadəcə MySQL-ə qoşulmanı göstərəcəyimiz üçün mən necə deyim, şey eləmirəm də, çox da o dərəcədə dərinliyə girmirəm. Tamam? İndi neyiniyə? İndi etməli olduğumuz iş belə bir şey olsun ki, mən əslində MySQL AI vasitəsilə demək olar ki, bir çox şey edirəm.
Yəni bir növ MySQL-in İnsert sorğusunu bu gün yazacaq, yoxsa yox? İnsert sorğusunu yazacaq təbii ki. Sadəcə insert biz belə eləyirik insert-ə. Amma bir məsələ var. MySQL AI-da var da. Tamam, connection-ı qurduq. Hardadır bu şey? Bir dənə göstər mənə database-i. Ha, MySQL-i yazdıq bura. Bir dəqiqə. MySQL-i yazdıq. Başqa nə var? Qoşulduq MySQL-ə. Gəb eləyək. Heç prinsipsə config-ə də ehtiyac qalmadı. Mən istəyirdim insert-i də burada free funksiya kimi yazam. Prinsipsə qalmadı, Mustafa. Onda gəb eləyək, qaytar yerinə. Qaytar yerinə. Qalmadı prinsipsə. Aha. Ona tora config-in içinə də şey at. Ona tora base URL at config-in içinə. Yəni base config-in içində qalsın. Config qalsın, sırf base URL at ora. Ola bilsin birazdan nəsə əlavə, e-mail adresimizi, adımızı da ata bilərik. Tora başa düşdün, qo qalsın. Tamam? Doğru. Hələ ki qalsın. Database bağlantıları burada olsun və indi nə edək? Get indi deməli PHP-yə qeydiyyat insert eləməyin lazımdır, düzdür? ORM olmadığına görə burada yazım funksiyanı ORM istifadə eləmədiyimizə görə funksiyaya ehtiyac yoxdur. Elə burada başlayırıq. Buyur başla. Mən zədə burada yazaq. Nə yazacaqsan? Mən bir yerə yazacağam. Insert. Bərabərdir. DB. Yox, insert eləmə. Gə bir dənə belə elə. MySQL. Yaz ora, yox, tələsmə. Yaz ora SQL dollar SQL bərabərdir. Sorğuvu yaz. Nə yazısında insert info indi o böyü ilə yazsan daha yaxşı olar. Yəni sırf SQL komandaların böyük hərflə yaz. Digərləri isə bildin nə tərkibi ilə yaz. Insert info. Aha. Insert info hara save olunacaq? User-ə daxil olacaq. Users. Insert into users. Hansı sütunlar olacaq? Hansı sütunlara? Doğrudur? Yox, values-lar. Valüsta. Okey. Values. Values. Açıram bunu. Hansılar olacaq? Bunun içində olacaq. Var. Insert. Fumi. User. User-dən sonra mötərəzə. Xeyr. User-dən sonra mötərəzə. Sonra values. User-dən sonra mötərəzə. Mötərəzə. Mötərəzə aç. User-dən sonra. Aha. Açdım. Sütun adları. Sütun adı nədir? Full name. Full name. Bir də açıram, bir də açıram, bir də açıram. Full name, email. Düz yaza adların. Bu table-dakı adlar da, yəqin ki bilirsən də, bazadakı adlar da, yəqin ki bilirsən. Bəli, bəli, bilirəm. Bir də pasportdakı adlar da. Yəni, yadında qalıb da sütun adları düz. Düz bəl. Qalıb yadında. Aha, bəli, bəli. Okey. Valyonu... Qorxutuzma. Yəni, adətən... Mən yadımda qalmıram, mən baxıb edirəm. Email, adnafət, password, adnafət, statusu da yazalı hələ keçəcək. Gəz yox, statusa nə ehtiyacım? Indi values. Values. İndi oradan, postdan aldıqlarımızı bir-bir eyniyyəm bunu yerinə yazmalı. Amma, bəli. Amma dırnaqda. Ki... Dırnaqda yazmalısın. Dırnaq. Bu dırnaqdan bunlar... Fərqi yoxdur. Yox, öbürsü dırnaqda da yaza bilərsən. Burada dırnaqlara ehtiyacı yoxdur ya, bilmək istəsən. Baba burada. Yoxdur? Yox. Yoxdur, dırnaqlar yox, buradakı. Yox, maraqlı, niyə? Çünki SQL sorusu da hələ ki, ona görə. Bəli. Burada amma var. Burada artıq var. Mən artıq düşünəcəm. Full name. Full name. Sonra dollar full name. Email, düzdürmü? Email. Sonra e-mail, foto, password. Bu SQL sorğusu, saf SQL sorğusu yazılır. Saf SQL sorğusu yazılır. Amma hələ run olunmayıb. Yox, run olmayıb. Run olunması üçün nə yazırsan? Yazırsan. A, yox, A yazma. Dobronda bir... Elə bir şey yazar ki, yazınız açmasın. Yaz ora, belə bir şey yaz. MySQL query. Yox. Query. Yox, query. Run yaz geçsin də, niyə siz? Run query yazın. Result yaz, result. Yaz result. Result.
MySQL query, MySQL query. MySQL query. Bu can eləyəcəkdi. Həmin o sorğunu can eləyəcəkdi. MySQL query, bəli. Hara? Nəyi hara? Birinci xeyr. Birinci MySQL. Yəni, o birisi tərəfdən include elədiyin bağlantının adı. Dollar. MySQL qoymamışdın bağlantın. DB idi. Bağlantının adı nədir? O birisi tərəfdən include elədiyin. Required elədiyin. Hə, MySQL. Deyil, bəli, MySQL-ə nəyi göndər? MySQL-ə MySQL bazasına göndər SQL sorğusun. Bəli, SQL sorğusun. Və və gələn elementlər də nəyinə? Bu arada o MySQL tanımadı, yoxsa hələ elə belə seçib o xəbər? Yox, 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 özü belədir. Özü belədir. Özü belədir. Tanıyır. Okay, tanıyır deyirəm axı. İndi nəyinə? Sonra nəyinəsin? Sonra dayan, ha, result elədikdən sonra nə etməli? Gələn dəyəri bizə array olaraq geri döndərməli də, düzdürmü? Mən aha istəyirəm ki, gələn dəyəri bir də nə etsin? Array-ə çevirsin. Array-ın iki tipi var da, associativ array-lar, yəni birbaşa sütun adları ilə göstərən, bir də ki, birbaşa array-lar. Aydındırmı? Yəni nə yazırıq? Aha. Yazırıq, bir də yazırıq. Result bərabərdir. Result bərabərdir. Nəyə? MySQL i fetch array MySQL i fetch array array-ə çevirəcək. Bəli, bu resultun özünü, elə resultun özünü array-ə çevirəcək. Bir də var, eynisini kopyala aşağı MySQL i fetch asos. Asos. Nəsə associativ array-ə çevirir, hə. İndi izah edək. Associativ array yadından çıxdı yadından. Associativ array nədir? Gəl belə eləyək, nə elə? Bir dənə burada printer elə, bir dənə də aşağıda printer elə. Resultu. Bildin necə? Printer. Echo pre yazacağım. Echo nədir? Ha ha, okey, düz eləyirsən. Düz eləyirsən. Pre. Pre-nin açısına bağlı da. Result. Burada. Nöqtə vergülü qoymağı unutma. Eyni şey aşağıda da. Yox, olar. Aralarına da bir dənə HR atarsın. Buratıram. Zaten elə at, run elə. Bir dənə run elə. Burada bir dənə HR atın. Gəl belə elə, Mustafa. Belə elə. Deməli, neynəyirsən? Tamam, run elə. Gedməyə görə siz işiniz var etsin. Yo, yo, sən run elə. Məsələn, mənim işin olmaz. Gediyor. Aha, qəşək. Nə deyir? Parametri MySQL Rıza, Boolean with. Belə bir şey verdi. Bir dəqiqə. Warning verdi amma. Yo, bir dəqiqə, bir dəqiqə. Deyəcəm, 13-cü sətirdə bir dəqiqə. Demən nə ilə? İkinci rezultatı al komentə. Yox, yox. İkincini al komentə hələ ki. Bu da buranı. Sırf baba bu. İkinci baba buradan, buradan buranı al komentə. Çünki rezultatın qiyməti burada dəyişdi zaten. Başa düşdün mü? Al komentə. İndi bir dənə run elə. Fetch array. Deməli nədir? Boolean givdi ki, Boolean gəlməlidir. Bir dəqiqə, görək yələrdə, nən tələsmə. Bir xəbərdə alım, MySQL Fest 13 sətirdə verilən bu ilim MySQL Fest 13 sətirdə verilən bu ilim MySQL Fest. Məlli, bir dəqiqə, bazıya get görək. Insert into, full name, full, ikiləyinə, full name, email, password. Tamam. Foto var bizdə. Bizdə foto yox. Bir dən bax görələr, burada foto var mı? Gör bu tərəf. Bura belə elə. Fotonu buradan çıxart hələ ki, fotonu göndərmə hələ ki, çünki foto ilə hələ ki işimiz var bizim. Vergülü düz qoy. Yox, düz qoy, sintaks xəta çıxacaq indi. Okey, düzəltdin, tamam. İndi bir də göndər görək. Bir də bazan yoxla. Bağlantıdan gələn dəyəri bir dəqiqə. Deməli, al dırnaq, düz deyəsən. Ya o full name-i dırnağa al, digərində al dırnağa, çox böyük mal ondadır. Ola bilər, mümkündür. Mən qarışdıra da bilərəm, mümkündür. Düz deyəsən. Qarışdıra bilərəm, düzdür. Çünki o reymlərə o qədər alışır, sanki. Yenə
Bunu bir de belə eləsək. Bunlar olsun. Yok, onlar məncə olmalı. Ondan deyil, ha? Yok, onlar olmalı. Database'e bir daha el gezdim.